Salam, hər vaxtınız xeyir olsun dostlar. Bugün səhifə 43-ü işləyirik. Odur ki, açın səhifə 43-ü və başlayaq dərsimizə. Mənə öyrənmə tapşırıqlarını işləyəcəyik. Bir nömrə tapşırıqdan başlayırıq. Gəlin görək, bir nömrə tapşırıqda bizdən nə istəyir? Deyək ki, teoremin ispatını dəftərinizdə tamamlayın. Bu teorem uşaqlar səhifə 42-nin ən axırında bir teorem var. Həmin o teoremdir. Teorem 1 idi. Orada deyir ki, məsələn, verilir bizə deməli A, B və C dirvətərləri kəsənlərdir. Sonra dedi ki, bunlar kəsənlərdir. Ümumiyyətlə, A, B ilə C-də. Sonra deyir ki, baxın, burada bucaq 1, A, C qövsü üzərindən gəlsin, D, B qövsü bölünsün 2-yə bərabərdir. Bizdən bunu ispat etməyi istəyir. Bu teorem özü necə idi? Bir yadımıza salaq. Teorem 1 idi də, bu düzdür. Teorem 1-də belə idi. Deyir ki, çevrəyə çəkilmiş, iki kəsən arasındakı bucağın təpə nöqtəsi çevrə daxilində olarsa, onun dərəcə ölçüsü bu bucağın söykəndiyi qövslə, dedim, AC, DB qövslərdə, söykəndiyi deməli qövslə, onun qarşılıqlı bucağın söykəndiyi qövsün dərəcə ölçüləri cəminin yarısına bərabərdir. Yəni, baxın, bucaq bir bərabərdir, AC qövsü üzərinə gəlir, DB qövsü bölünsün 2-yə. Bu şəkildə idi teorem. İndi bizdən burada deyək ki, bunu ispat edək. Baxın, təklifdən başlayaq. Genəli burada yazacağım. Bura yazmıram. Bunun üzərində yazacağım. Ola bilsin, bəzi şeyləri sözlərlə dedim. Siz istəsəz, yəni tamamlayın o şəkildə. Baxın, nə verir burada bizə? Deyir, bucaq 1 bərabərdir. Bucaq, deməli, 2 üzərindən gəlsin bucaq 3. Niyə? Bu birlikdə artıq iç bucağın, deməli, xarici bucağı, ona qonşu olmayan daxili bucaqların cəminə bərabərdir ki, burada da bucaq bir xarici bucaqdır. 2 və 3 bucaqlar da daxili bucaqlardırlar. Burada da deyir, baxın, bucaq 1, A, M, D. Baxın, bu A, M, D 3 bucağının xarici bucağıdır. Deməli, xarici bucağıdır bu şəkildə. Daha sonra nə deyir bizə? Deyir ki, bucaq 2, baxın, bu bucaq 2, AC qövsünün yarısına bərabərdir. Bucaq 2 necə bucaqdır? Daxilə çəkilmiş bucaqdır da. Bucaq deməli 2, yaza bilərik ki, daxilə çəkilmiş bucaqdır ona görə. Deməli, daxilə, çevrənin daxilinə çəkilmiş bucaqdır, gəlin belə yazaq. Çevrənin daxilinə çəkilmiş, deməli, bucaqdır. Bu şəkildə mən qısa yazdım. Siz desəz, yəni, sözləri əməlli, tam yazdım da, yəni. Bucaq, deməli, iki çevrənin daxilinə çəkilmiş bucaqdır. Ona görə söykəndiyi qövsün, deməli, yarısına bərabərdir. Bucaq, deməli, burada 3 də eyni ilə. Baxın, bucaq 3, DB qövsünün yarısına bərabərdir. Yəni ki, bucaq 3 də çevrə, deməli, çevrə daxilinə, deməli, çəkilmiş bucaqdır. Baxın, bu şəkildə. Deməli, bucaq 2 də çevrə daxilinə çəkilmiş bucaqdır. Bucaq 3 də çevrə daxilinə çəkilmiş, deməli, bucaqdır. Ona görə söykəndiklər qövsünün yarısına bərabərdir. Burada nə alınır? Baxın, bucaq 1 alıb ki, yəni bu teorinin artıq ispatını alıb, AC qövsü üzərinə gəlsin, DB qövsü bölünsün 2 alıb. Bunu haradan alıb uşaqlar? Dedi, yaxı, bucaq 1 bərabər idi, bucaq 2 üzərinə gəlsin, deməli, bucaq 3-ə. Bucaq 2 də nə idi? Yerinə qoyuruq da, yəni bucaq 1, deməli, tapmaq istəyirik, bərabərdir. AC qövsü bölünsün 2. Bucaq 3 nəyə bərabərdir? DB qövsü bölünsün 2-yə bərabərdir. Şəkildə. Deməli, ortaq məxrəc 2 etsəm, yuxarıda alaram AC qövsü, üzərinə gəlinsin, deməli, DB qövsü. Bağım uşaqlar, ispat etmiş olduq da, yəni oradan aldım. Yəni, buna necə yazaq? Gəlin, yazaq. Deməli, bucaq 1, ya da ki, belə yazaq. Deməli, çevrənin, deməli, 3 bucağın xarici bucağı, ona qonşu olmayan daxili bucaqların cəminə bərabər olduğundan. Yəni, əsasən buna görə də. Belə yazaq, 3 bucağın, AMD 3 bucağından gedir, ha, söhbət. 3 bucağın, deməli, xarici bucağı, mən nöqtə nöqtə qoyuram, yəni qısa-qısa yazmam, xarici bucağı, ona qonşu olmayan, deməli, daxili bucaqların, bunlar deməkdir bucaqların. Deməli, cəminə bərabərdir. Baxın, bu şəkildə. Mən qısa yazdım, siz tamamilə yazarsınız da, iç bucağın xarici bucağı, ona qonşu olmayan daxili bucaqların cəminə bərabərdir. Bu şəkildə. Deməli, ispatı da etdik.
Bu teorem biridir. Yaxşı teoremdir, çox istifadə olunan teoremdir. Yəni bu deməli bucaq biliyin, burada AC qövsü, DB qövsü bölünsün, üzərinə gəlsin DB qövsü bölünsün 2-yə bərabər olduğunu bilmək çox vacibdir. Uşaqlar çox da istifadə olunur. Yəni gəlin davam edək. Mən buranı silim, keçək deməli ikinci misala görək orada nə istəyir, nə verir bizə. Deməli deyir ki, şəkildə verilənlərə görə tələb olunanı deyir tapın. Olanları deyir tapın. Aha, kimdə? Deməli uşaqlar, burada bizdən bucaq 1 istəyir A variantında. Şəkilləri çəkmirəm, vaxt çox getməsinə. Həm də ki, onsuz da öz verdiyi şəkillər, yəni rahat şəkillərdir. Üzərində çox bir şey işləməyəcək, yəni görmək olur. Bucaq 1 istəyir bizə. Uşaqlar, bucaq 1 də nəyə bərabərdir? Demədik, bucaq 1. Baxın, bu şəkildə deyil, elə buna əsaslanır da. Baxın, bunu da dairəyə alaq. Baxın, elə buna əsaslanır. Deməli, burada da ki, AC qövs üzərinə gəlsin, DB qövsü bölünsün 2 idi. Baxın, burada isə 55 dərəcədir, burada da 65 dərəcədir. Yəni, 55 üzərinə gəl, 65 bölünsün 2-yə bərabər olacaq bucaq 1. Bərabərdir. Deməli, 55 dərəcə üzərinə gəlsin, 65 dərəcə bölünsün 2. Baxın, bu şəkildədir. Deməli, 55, 65 eləyəcək, deməli, 120 dərəcə. Ay. Dərəcə bölünsün deməli 2. Bu da bizə verəcək deməli 60 dərəcə. Deməli uşaqlar bu hissəmiz, yəni bucaq birimiz 60 dərəcədir. Yəni bu da bu teoremə əsaslanır da. Bu qaydaya əsaslanır da. A-nı etdik, yəni B-yə baxaq. B-də bizdə bucaq 2-ni istəyir. Deməli uşaqlar bucaq 2-ni burada tapmaq üçün, bucaq 2-ni tapmaq üçün bizə baxın bu qövslər lazımdır. Bu qövs, bir də bu qövs lazımdır. Bunun hamısı, baxın bu hissənin hamısı Baxın, bu hissənin hamısı 180-dir. Baxın, bu hissə. Yarım çevrədə axı. Bu hissə hamısı 180 olduğuna görə, bura 140-sa bura düşür, deməli 40 dərəcə. Deməli, uşaq, bunun da hamısı, baxın, bu hissəmiz. Bu hissəmizin, deməli, hamısı, eynilə, baxın, bu hissəmiz hamısı 180 dərəcə olduğuna görə, yarım çevrədə. 180-dir, bu da 120-dir. Deməli, neçədir? 180 çıxılsın, deməli, 120, yəni 60 dərəcə. Burada, deməli, 60 dərəcədir. İndi tapmaq asandır da, bucaq 2-ni tapmaq 40 üzərinə gəlsin, 60 bölünsün 2 şəkildə olar. 40 dərəcə üzərinə gəlsin, 60 dərəcə bölünsün deməli 2. Deməli, yuxarıda eləyər 100 dərəcə, bölünsün 2, o da eləyər neçə dərəcə? 50 dərəcə. Deməli, bu hissəmiz də, yəni 50 dərəcədir. Gəlin ki, çəkisəyə baxaq. İndi deyə bilərsən, burada niyə 120 üzərinə gəldi, 140 bölü 2 eləmədik ki? Niyə getdik, bunları tapdıq ki? Baxın, görürsünüz, bucaq 2-nin qarşısında hansılar dayanıb? Bu qövs dayanıb və bucaq 2 həmçinin burada bucaq 2-dir, eyni şeydirlər, ya bir-birinə bərabərdirlər. Burada da 60 deməli dayanıb. Yəni bu şəkildə. Gəlin indi C-yə baxaq. C-də bizə bucaq 3-ü istəyir. Bucaq 3, bu da tapmaq asandır ki, bu da 130'dur, bu da 110'dur. Baxın, bu qövslərdən söhbət gedir. 130, 110. Bunları toplayarıq. Deməli, 130 dərəcə üzərinə gəlinsin, deməli, 110 dərəcə bölünsün, deməli, 2-yə bərabərdir. 130'un üzərinə 110 gələndə eləyər, deməli, 240 dərəcə. Onu da 2-yə böləndə eləyəcək, deməli, 120 dərəcə. Baxın, bu şəkildə C-ni də etdik. Gəlin sonra D-yə baxaq, görək D-də bizə nə verib. D-də bizdən bu x dərəcəni istəyir, 60-ı özü verib. Yəni, bu şəkildədir. 60 dərəcə bərabərdir artıq. Deməli, bura 70 dərəcədir, burada x dərəcədir. 70 dərəcə üzərinə gəlsin, deməli, x dərəcə bölünsün 2. Baxın, bu şəkildə. Burada nə anlar? Çarpaz vuraram, buna şahsı 1-dir də, yəni bilirik yazmasaq da. Çarpaz vursam, eləyər 70 dərəcə. Üzərinə gəlsin, deməli, x dərəcə bərabərdir. 2 vurulsun 60-a, yəni 120 dərəcəyə. Buradan da x, deməli, x-imiz neçə olar? 120-dən, deməli, 70 çıxanda eləyər 50 dərəcə. Deməli, uşaqlar, buranı da tapdıq ki, baxın, bu hissəmiz 50 dərəcədir. Bu şəkildə. Gəlin indi Y-yə baxaq. Y-də görək bizə nə verir? Y-də buranı istəyir. Aha. Buranı tapmaq üçün bizə bu hissə lazımdır da. Bu hissəni tapmalıyıq. Ya da ki, bu hissənin eyni şeydir olsun da. Bu ümumi, baxın. Baxın, bu hissənin deməli belə hamısı bu hissəmiz 180 dərəcədir. Düzdür, yarım çevrədir. Bura 120-dirsə, bura neçə düşər? 180-dən 120 çıxan neçə edər? 60 edər. Baxın, uşaqlar, bu hissəmiz deməli 60 dərəcədir. Belə.
Bu hissəmiz deməli 60 dərəcədir. Oranı tapdıq ki, işimiz asanlaşdırdı. Deməli yaza bilərik 60 dərəcə bərabərdir. Həmin bu 50 dərəcə üzərinə gəlinsən, baxın bu y dərəcə bölünsün 2-yə. Yenə çarpaz vursam, eləyər 50 dərəcə üzərinə gəl y dərəcə bərabərdir deməli 120 dərəcə. Buradan da y alarıq, deməli 120 çıx, 50, 70 dərəcə. Bu şəkildə. Yəni, indi f-ə baxaq, f-də görək nə verib, nə istəyir. F-də deməli, bizdən baxın, bu z dərəcəni istəyir. Eyni qayda ilə, şəhələ, burada neçə dərəcə var? Bunun hamısı 180-dir. 180 çıx, 150, bura oldu, deməli 130 dərəcə. Deməli, 130 dərəcə bərabərdir. 130 dərəcə bərabərdir. Baxın, z dərəcə üzərinə gəlinsin. Üzərinə gəlsin 120 dərəcə bölünsün 2-yə. Aha. Çarpaz vursam nə eləyər? Eləyər deməli z dərəcə üzərinə gəlsin 120 dərəcə bərabərdir. 2 vurulsun deməli 130 eləyər 260 dərəcə. Burada da z-imiz neçə olar? 260 çıxılsın 120 eləyər deməli 140 dərəcə. Buradan da deməli cavabı aldıq 140 dərəcə. Bu f-i idi, f-i də etdik. Yəni istədiklərini tapdıq. Z-imiz oldu 140, y-imiz oldu 70, x-imiz oldu deməli 50. Yəni belə. Gəlin davamını oxuyaq, görək davamda bizə nələrdən danışır, nələr deyir. Buranı silək. Düşünürəm ki, bu çalışmalar əslində asandır. Ümid eləmsə də asan gəlir. Sadəcə olaraq, yenə dediyim kimi, bu teoremləri və bu düsturları əzbərləmək lazımdır ki, bilək ki, nədən nə alınır. Yəni, hamısı ona əsaslanır. Bu misalların hamısı ona əsaslandı. Sonra nə gəlir? Toxunan və kəsənin arasındakı bucaqlardan bizə danışır burada. Toxunan və kəsənin. Toxunanı da bildik, kəsənin də bildik. Kəsən, baxın, kəsdi, AB kəsəndi. Buradakı, baxın, bu hissə isə A nöqtəsində, baxın, toxunan. Bu da toxunandı. Və teorem 2-də nə deyir? Teorem 2-də deyir ki, toxunan və kəsən arasındakı bucağın təpə nöqtəsi çevrənin üzərində olarsa, baxın, aralarındakı bucağın, yəni, deməli, bu bucağın təpə nöqtəsi A deyilə. A çevrənin üzərində olarsa, onun dərəcə ölçüsü bu bucağın söykəndiyi qövsün dərəcə ölçüsünün yarısına bərabərdir. Yəni, uşaqlar, baxın, bu bir bucaq bərabərdir. Bu AB qövsü bölünsün 2-yə. Baxın, bu şəkildə. Bu şəkildə. Həmçinin bucaq 2-də bərabərdir. B, C, A böyük qövs var. B, C, A qövsü bölünsün 2-yə. Baxın, bu şəkildə. Bunları da əzbərləmək lazımdır. Mümkün qədər uşaqlar bu teoremlə, bu düsturları, bu şəkildə olan düsturları, ümumiyyətlə, teoremlərin özlərini qayda dəftərinizə yazın ki, daimi olaraq qalsınlar. Elə olduqda da, yəni, tapmaq asan da olur, təkrarlamaq gələcəkdə də onsuz da, yəni, olur da, unuduruq, edirik düsturlar. Hal-hazır əzbərləsək də gələcəkdə, yəni, unutma kimi şeylər ola bilir. Odur ki, qayda dəftərində olsa, həmişə, yəni ki, sizin üçün də asan olar, yaxşı olar. İndi isə gələn neçəni işlədik? Səhifə 43 işlədik. İndi isə gəlin keçək səhifə 44-də. Səhifə 44. Görək səhifə 44-də bizə nə verir, nələr istəyir. Aha, bayaq etdiyimiz, deməli, teoremin səhifə 44-də. Həmin o teoremə aid, deməli, misallardır burada. Baxın, çalışmalardır. Bir şəkildə verilənlərə görə toxunanla kəsən arasındakı bucağı tapın. Bizim A-ya baxırıq. A-da deməli nə verib bizə? A-da deyir ki, baxın, bu bucaq var ha. Bu bucaq. B bucağı. Bizdən oranı istəyir də ABC bucağı. Yəni, bu hissəni istəyir. Bu bucaq, bu BC qövsünün yarısına bərabər demədik. Eyni şeydə, baxın, burada onu da qeyd edək ki, AC, AB. Baxın, AB toxunandır, BC kəsəndir. Bunların arasındakı bucaq da ABC. Yəni, ABC bucaqı deməli, bərabərdir. Həmin BC qövsü bölünsün, deməli, 2-yə. BC qövsünü bizə verib. Nə qədər verib? 110 dərəcə verib. 110 dərəcə bölünsün, deməli, 2. Bu da nə eləyər? Bizə eləyər 55, deməli, dərəcə. Baxın, bu şəkildə. Buranı tapdıq. Deməli, A, B, C-ni tapdıq. İndi isə gəlin, A, K, C burada istəyir. B variantını onu edək. A, K, C də eyni ilə toxunan və kəsən arasındakı bucaqdır da. A, K, C. A, K, C bucaqı bərabərdir. Deməli, K, C qövsü bölünsün 2.
AC göğsü bölünsün. Ki KC göğsü ne kadar dedi? 150 derecede. Onlar demeli 150 derece bölünsün 2'ye. Bu da eliye demeli 75 derece. Bu şekilde buranı da tapdıq. Gəlin C'ye baxaq. Demek C'de bize ne verir? CHM. Bucağını istiyor. Eyni qayda. Eyni qayda da. Burada da N H demeli M göğsünün yarısına beraberdi. HM göğsü. Sözü burada elə çəkib ki, HM göğsü, minor göğsü, major göğsü, yəni eyni olublar. Amma yəni HM, baxın bu göğsdən gedir məsələn. HM göğsünün deməli yarısına bərabərdir. Bu da nə eləyər? Yəni 220-nin yarısına bərabərdir. Bu da eləyər təbii ki 110 deməli dərəcə. Baxın bu şəkildə. Bunları da etdik. İndi bizdə burada görək yenə qaydamız var. Bu da digər vacib yəni qaydalardan biridir. Toxunanlar və kəsənlər arasındakı bucaqlardan gedir məsələ. Çox istifadə olunur, həddən artıq çox, yəni istifadə oluna bilir həndəsəyə aid olanlardan, deməli toxunanlardan, kəsənlərdən danışanda, yəni çox yerdə görmək olur bu qaydaları, bu düsturları. Teorem 3-də nə deyir? Çevrəyə çəkilmiş kəsən və toxunanın, iki toxunanın, iki kəsənin arasındakı bucağın, burada da bir dənə mötəzə içərisində yazılır. Nə, təpə nöqtəsi çevrə xaricində yerləşirsə əgər. Dərəcə ölçüsü bucağın tərəflərinin arasında qalan böyük göğüslə kiçik göğüsün dərəcə ölçüləri fərqinin yarısına bərabər. Necə? Bir dedik ki, toxunan və kəsən arasında bir iki toxunan, bir iki kəsən arasında bucaq var. Deməli, toxunan və kəsən arasındakı bucaq da bir də. Baxın, bu CB toxunandır. Deməli, SB toxunandır. SC-miz isə kəsəndir. Həmin bu aralarındakı bucaq və yenə deyirəm, təpə nöqtəsi xaricdədirsə, bunlar da baxın, çevrə üzərində idi. Amma indi təpə nöqtəsi xaricdədirsə, yəni S xaricdədir bu qeyd elədiyi, yəni təpə nöqtəsi çevrənin xaricində yerləşir. Deməli, bu S bucağımız bərabər olur CB göğsü ya da BC göğsü. Çıxılsın, baxın, bu göğs. Deməli, gəlin yazaq qarayla üstündən. Deməli, baxın, bu göğs. Çıxılsın, baxın, bu balaca hissə qalan bu göğs bölünsün 2-yə bərabərdir. Daha sonra var bizdə deməli iki toxunan arasındakı bucaq. İki toxunan arasındakı bucaq da yenə eyni qayda ilə. Deməli baxın ADB, baxın bu hissəmiz göğsü çıxılsın, bu AB göğsü bölünsün 2-yə bərabərdir. Eyni ilə baxın bu üçüncü misalda da eyni qaydadır. İki kəsən arasındakı bucaq. Eyni ilə burada da baxın CD bucaq S bərabərdir bu CD göğsü çıxılsın, AB göğsü bölünsün 2-yə bərabərdir. Yəni bu şəkildədir uşaqlar. Bunlar da qayda dəftərimizə mümkün qədər köçünün əzbərliyini yadda saxlayın. Bizə nümunə verib gəlinən nümunəyə baxaq. Deyir ki, şəkildə verilənlərə görə bucaq S-in dərəcə ölçüsünü deyir tapın. Nümunə. Belə. Bucaq S haradır? Baxın, bu hissədir. Bu hissəni istəyir birdən tapaq. Deməli, həllinə baxaq. Burada uşaqlar, toxunan və kəsən arasındakı bucaqdan gedir söhbət. Baxın, SB toxunandır, SC-miz kəsəndir. Yəni, baxın, bu birinci haldır. Düstur necə idi? Baxın, BC çıxılsın, AB bölünsün 2 idi. Düstur. Yəni, teorem deməli, bu 3-dən birincisindən, yəni, baxın, bu halında alırıq ki, bunu. Deməli, burada nə alıb? AB bətəri, baxın, buradan çəkib. AB bətərini çəkib ki, deməli, CAB. Deməli, bucağı bərabərdir. Deməli, burada yəni göstərir ki, 3 bucaq deməli A, S, B. Baxın, bu 3 bucağın xarici bucaq olduğuna görə C, A, B-ni alıb ki, S üzərinə gəlsin. Baxın, bu üzərinə gəlinsin. Deməli, A, B, S-yə bərabərdir. Yəni, bu bucaq üzərinə gəlsin. Deməli, bu bucaq bərabərdir. Deməli, bu bucağa onu alırıq buradan. Buradan da deməli, nə ala bilirik? Bucaq S-imiz bərabərdir. C, A, B deməli, C, A, B. Deməli, daxilə çəkilmiş bucağı çıxılsın. Deməli, A, B, S bucağına. Burada da nə alır? Onların dərəcə göstəri də nə qədər idi? Deməli, bu BC bölünsün 2-dir. Baxın, bu isə BC bölünsün 2-dir. Yəni, deməli, CAB-miz. Bu, yəni, bu hissəmiz. Deməli, CB bölünsün 2-dir. Niyə daxilə çəkilmiş bucaqdır da ona görə. Deməli, AB bölünsün 2-dir. AB S-imizdə ki, baxın bu AB S-imiz, baxın bu hissəmizdə ki, AB bölünsün 2-yə bərabərdir. AB göğsü daha doğrusu bölünsün. Bu göğs bölünsün 2-yə bərabərdir deməli. Buradan da yerinə qoyub sadəcə olaraq, bu da elib 120 dərəcə çıxılsın, 50 dərəcə bölünsün 2, yəni 35 dərəcə. Qısa və net olaraq bu düsturumuzda yerinə qoysaq, S bucağı bərabərdir. Deməli, BC göğsü çıxılsın, deməli AB göğsü.
Böyle ikiye beraberdi de yani bunu artık bildik bir süre göre. Bu kadar uzun da gitmesek en yere varacağız konusunda. En yere çatacağız. Ben 120 derece ne kadar BC göğsüde bakalım. AB göğsü ne kadar verir bize 50. Ben 120 çıx 50 derece bölünsün 2. Bu değer ile demeli 70 yukarıda. Böyle 2. Bu değer demeli 35 derece. Bakın bu şekilde tapılır yani. Üstünde de sadece olarak yerine koymakla. Deməli belə uşaqlar, biz bugün səhifə 43-ü işlədik, 44-ü işlədik. Dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənə qədər özünüzə yaxşı baxın.